Salam dəyərli izləyicilər, hər birinizi kanalımızda xoş gördük. Bu gün sizlərə 6-cı sinif riyaziyyat dərsliyindən səhifə 201-də yerləşən çalışmaların davamını izah etmək istəyirəm. Mövzuyə keçməzdən öncə nəzərinizə çatdırım ki, bundan sonra da kanalımızda tez-tez 6-cı sinif riyaziyyat dərsliyinin yerdə qalan səhifələrinin izahını və digər siniflərin riyaziyyat dərsliklərinə aid mövzuları çəkib yerləşdirəcəm. Sizlər də bu cür video dərslərin davamının tez-tez gəlməyini istəyirsinizsə, kanalıma abunə olmağı, videolarımı bəyənərək mənə dəstək olmağı unutmayın. Bizləri izləməyə davam edin, mən isə keçim çalışmaların izahına. 7-8-ci çalışmamız isbat çalışmasıdır. İsbət edin ki 1/11 + 1/12 + 1/13 + 1/14 + 1/15 + 1/16 + 1/17 + 1/18 cəmi -də 1/2-dən böyükdür. 88-ci çalışmanı isbat etmək üçün baxırıq burdakı ədədlərə: 1/11, 1/12, 1/13, 1/14, 1/15, 1/16, 1/17, 1/18. Bu şəkildə Sürəti 1 olan, məxrəcləri isə fərqli olan kəsrlər verilib. Onların hamısını ardıcıl yazın öncə. 1/11, 1/12, 1/13, 1/14, 1/15, 1/16, 1/17, 1/18 > 1/2-dən. Bunu isbat etməliyik. 1 2 3 4 5 6 7 8 9 dənə kəsr verilib. Verilən kəsrlərin içərisində ən kiçiyi 18dədə 1-dir. Nəyə görə ən kiçiyi 18dədə 1-dir? Surətləri bərabər olan kəsrlərdən məxrəci böyük olan kiçikdir. Onda 1/10 kəsri 8/18-dən -də böyükdür. Eyni qaydada 1/11 də 18dədə 18 1-dən böyükdür. Verilən kəsrlərin hamısı 18-də 1-dən böyükdür. Ən kiçiyi 18-də 1 idi bu sıranın. 12-də 1 də böyükdür 18-də 1-dən. 13-də 1 də böyükdür 18-də 1-dən. 14-də 1 də böyükdür 18-də 1-dən. 15-də 1 də böyükdür 18-də 1-dən. 16də 1 də böyükdür 18də 1-dən. 17də 1 də, 17 -də, də böyükdür 18də 1-dən. Bu formada ədədləri yazdıq. Düzdür, bu bərabərsizliklərin tərəf-tərəfə toplanılmasını biz 8-ci sinifdə keçəcəyik. Yəni 6-cı sinif üçün biraz çətin məsələdir bunun isbatı. Amma bunlar cəmləsək cəmləsək belə al alırıq. 0.1 üstə bərabərsizlikləri cəmləyəndə sol tərəflər bir cəmlənir, sağ tərəflər də bir cəmlənir. Cəmləyəndə aldıq 0.1 + 11də 1 + 12də 1 + 13də 1 + 14də 1 + 15də 1 + 16də 1 + 17də 1 Sol tərəfdə olan bütün kəsrləri cəmlədim. Böyükdür. Sağ tərəfdə neçədən 18də 1 var? 1 2 3 4 5 6 7 8 dənə. Onu da belə 18də 8 kimi yaza bilərəm. 18də 8-dən böyükdür. Bizdə yuxarıda verilən burda cəm 11-dən 11-dən 17də 1-ə kimidir. Həmincə 18də 8-dən böyükdür. Amma yuxarıda cəmdə birdən də əlavə 18-də 1 var. Bura qədər olan hissəsini aldıq ki, 18-də 8-dən böyükdür. Üstünə də gəlin 8-də 1 gələk. 1/10 + 1/11 + 1/12 + 1/13 + 1/14 üstə gələk 15/1, üstə gələk 16/1, üstə gələk 17/1, üstə gələk 18/1. Bu cəmin üstünə 18/1 əlavə elədirsə, bu tərəfə də 18/1 əlavə eləməli. 18/8 + 18/1. Və burada nə alarıq? Bir daha deyirəm, bu çalışma 6-cı sinif üçün biraz çətindir. Pərovsizliklərə aid bu cür məsələlər 8-ci sinifdə daha yaxşı öyrənəcək, tərəf-tərəfə toplanmasını. Onda bu cəm böyük olur 18-də 9-dan. Eləcə cəm yazacağam, bir də təkrar yazmayacam. Böyükdür 18-də 9-dan. Hər tərəfdə 9 ixtisar getsə 1/2-dən. Alırıq ki, bu cəm böyükdür 2-də 1-dən. İspat eləmiş olduq. Lapo cəmi təkrar yaza bilərik istəsəniz. Bu cəm kita birdən böyükdür. 0.1^11/1, 0.1^12/1, 0.1^13/1, 0.14/1, 0.15/1, 0.16/1, 0.17/1, 0.18/1 cəmlini isbat elədik ki, 0.5-dən böyükdür. İndi isə keçək 89-cu çalışmamıza. 89-cu çalışma də elə bayaqçıya çalışma kimidir. 31-də 1, üstə gələy 32-də 1, üstə gələy 33-də 1, üstə gələy 34-də 1, üstə gələy 35-də 1. Hamsını yazıram. 36-da 1, 37-də 1. 38/1, 39/1, 40/1 > 1/4 olduğunu sübut eləməliyik. Göründüyü kimi, verilən kəsrlərin hər birinin surəti 1-ə bərabərdir, yəni surətləri bərabər olan kəsrlərdir. Surətləri bərabər olan kəsrlərdən ən kiçiyi 40/1-dir. Yenə eyni qaydanı yazıram. 31/1 > 40/1-də

38/1 -də, də böyükdür 40/1-dən. 39/1 böyükdür 40/1-dən. Yenə bunları cəmləsək neçə dənə dət var burada? 1 2 3 4 5 6 7 8 9 dənə. 31də 1 32də 1 33də 1 34də 1 35də 1 36də 1 37də 1 38də 1 39da 1 cəmi böyükdür. Dedik ki, 9 dənə ədəd var. Sol tərəfləri bircəmlədim, sağ tərəflərdə də hamısı 40da 1-dir. 9 dənə 40-da 1 elə 40-da 9 eləyir. 40-da 9-dan böyükdürlər. Yuxarıda verilən cəmdə 31-də 1-dən 40-da 1-ə qədər idi. Burda isə 31-də 1-dən 39-da 1-ə qədər ədədlər var. Onda hər tərəfinə 40-da 1-i əlavə eləyək. Sol tərəfinə də, sağ tərəfinə də. 31-də 1 + 32-də 1 üstə gələk 33də 1, üstə gələk 34də 1, üstə gələk 35də 1, 36də 37 1, 37də 38 1, 38də 1, 39də 1, 40də 1 əlavə elədim. Gördüz? Burda 39-a kimi idi. Mən 40də 1-i sol tərəfə də əlavə eləyəcəm, sağ tərəfə də. Onda bu cəm 31-də 1-dən 40-da 1-ə qədər olan cəm böyük olur 40-da 10-dan. Hər tərəfdə ona ixtisar getsə 4-də 1-dən böyük olur cəm. Cəmin, cəmin 4-də 1-dən böyük olduğunu isbat eləmiş olduq. Bir daha deyirəm, bu sual 6-cı sinif üçün bir az çətin səviyyəli sual idi, çünki bərabərsizliyin xassəsinə əsaslanırdı. Şifahi formada da bunu belə demək olardı, amma yazılı göstərdim ki, daha yaxşı başa düşəsiniz. 8-ci sinifdə bərabərsizlikləri tərəf-tərəfə toplamağı öyrəndikdə ümid edirəm ki, bu tip suallar daha yaxşı başa düşəcəksiniz. Bəlkə də daha asan bir yolu var və sizin üsulunuz daha maraqlıdır. Elə bir üsulunuz varsa, şərhlərdə yazıb bildirə bilərsiniz. Keçək 90-cı çalışmamıza, nömrə 90. 18 dişi olan, dəqiqədə 60 dövrədən 1 dişli çarxğa ilişən 36 dişi olan çarx dəqiqədə neçə dövr edir? 18 dişli çarx dəqiqədə 60 dövr edir. 36 dişli çarx 3 sual dövr. Görək neçə dövr elədin tabaq. Bunun üçün iki dənə dişli çarxı sizin üçün elə-belə burda görsəl olaraq göstərmək istəyirəm. Dişli çarx belə ətrafında dişləri olan dairəvi çarxlardı. Düzdür, mən rəssam kimi yaxşı çəkməsəm də, sadəcə başa düşməyiniz üçün çəkirəm bunu. Biri bu şəkildədir. Biri isə bundan daha böyükdür. 36 dişi var. Buna ilişib dövr eləyən 36 dişdən ibarət bir çarxdır. Çəkməkdən məqsədim var, daha əyani görməyinizi istəyirəm. Bu 18 dişi olan çarxdır, bu da 36 dişi olan çarxdır. İndi diqqətlə baxın. 1 dəqiqədə bu tez dövrə vurar, yoxsa bu tez dövrə vurar? Dövrə vurmaq çevrənin uzunluğu qədər yol getmək deməkdir. Birinci çevrənin uzunluğu ikinci çevrənin uzunluğundan kiçik olduğuna görə bu 1 dəqiqədə daha çox hərəkət etmiş olur. Məsələn bu nöqtəyə daha çox gəlmiş olur bir dəqiqədə bir neçə dəfə dövrəlib gəl bu nöqtəyə çatacaq. Hazırda bir dəqiqədə 60 dəfə bu bu nöqtədən keçir, yəni dövrünü tamamlayır. Bir dövür elə çevrənin bir uzunluğu qədər yol getmək deməkdir. Deməli bir dövrdə 18 dişli çarx 60 dəfə öz yolunu təkrarlayır, dövr eləyir. İkinci çevrənin uzunluğu daha böyük olduğundan onun məsələn bu nöqtəyə gəlməyi Bir az gecə olur. Bir dəqiqədə tutaq ki, bu 60 dəfə gəlibsə, bu ondan daha az müddətdə dövrsənə tamamlayacaq. Yəni onun demək istirəm ki, dişlərin sayı ilə dövrlərin sayı bir-birinə tərs mütənasibdir. 18 dişli 60 dövr edirsə, 36 dişli x dövr edər işlərin sayı artdıqca çevrənin uzunluğu artdığından daha uzun yol qət eləmiş olur ki, bu da e, bir dəqiqədə daha az dövr eləməyinə səbəb olur. Tərs mütənasib. Tərs mütənasib kəmiyyətlər qarşı-qarşıya vurulur. 36 * x = 18 * 60. X-i tapmaq üçün 18 * 60 hasilini bölürəm 36-ya. 36 ilə 18 18-in özünə ixtisar gedər. Burda 1 qalar, burda 2 qalar. 60-ı da 2-yə bölsək, burda 1 qalar, burda 30 qalar. Yəni x bərabərdir 30 dövr. Göründüyü kimi ikinci dişlərinin sayı çox olan çarxın uzunluğu daha böyük olduğundan çevrənin uzunluğu. O 1 bir dəqiqədə 1-cidən az dövr eləyir. Çünki o yolu qət eləməyinə müəyyən qədər vaxt lazımdır. 30 dövr eləmiş olur. İndi isə keçək 91-ci çalışmamıza, nömrə 91. Əkinci biçənəyə ot çalmağa getdi və 15, 12, 10 yaşında olan üç oğlunu da özü ilə apardı. Oğlanlar Arabayla geri qaydarkən 10.5 kilometr yol qət etdilər. Onların arabada növbə ilə getdikləri yol yaşları ilə tərs mütənasibdir. Yaşlar belədir: 15, 12, 10 yaş. Tərsləri olacaq. Tərsi 15-də 1, 12-də 1, 10-da 1. Oğlanların yaşı 15, 10, 12 kimidir. Tərsləri isə 15də 1, 12də 1, 10da 1-dir. Ədədi verilmiş ədətlərlə tərs mütənasib hissələrə bölmək üçün, ədədi verilmiş ədətlərlə tərs mütənasib hissələrə bölmək üçün ədədlərin tərsi ilə düz mütənasib hissələrə bölməlik. Yazıram 15də 1 x + 12də 1 x + 10da 1 x ədədlərin tərsi ilə düzmüntənasib hissələrə böləcəm. 13.5. 15, 12, 13-ün ortaq məxrəci 60-dır. 60-ı 15-ə böləndə 4, 4-ə birə vuranda 4. x üstə gələk. 60-ı 12-yə böləndə 5, 5-də birə vuranda 5. 60-ı 10-a böləndə 6, 1-ə də vuranda 6 = 13.5. Məxrəclər eynidir, toplayırıq 60-da 9 15 x = 13.5 Elə burdaca 60-la 15 15-i ixtisar getsə 1, burada da qalar 4. 1/4 x = 13.5 x-i də tapmaq üçün 13.5-i bölürəm 1/4-ə. 1/4-ə bölmək tərsinə çevirib vurmaq deməkdir, yəni 4-ə vurmaq deməkdir. 4-ə -də, də vursaq 4 dəfə 5 20 0 2 yadda 40 12 52 54 X-i tapdıq. Birinci oğlan 15-də 1x yol gedir. Ona görə aldığımız ədədi 50 54-ü 15-də 1-ə 15 vururuq. Bu da elə 54-ün 15-ə bölünməyi deməkdir. 54-ü 15-ə bölsək 3.6 kilometr alınar. Birinci oğlan, yaşı 15 olan oğlan, avtobusla 3.6 kilometr yol gedir. İkinci oğlan. İkinci oğlan 12-də 1 idi. 12-də 1 vurax 54. 54-ün içində 12 54-ü 12-yə bölsək 4.5 kilometr alınar. Yaşı 12 olan oğlan isə avtobusla 4.5 kilometr yol gedir. Üçüncü oğlan, yəni ən kiçik olan 0.1x götürmüşdük tərsinə. 0.1-i vururam x-in qiymətinə 54-ə. 54-ü ona böləndə 5.4 kilometr yolda bu gəlmiş olur. Göründüyü kimi həqiqətən də yaşlarının tərsinə nisbət müntəzəm yol getmiş olurlar. Yəni yaşı daha az olan arabayla daha uzun məsafədə gedib yaşı ən böyük olan isə daha az məsafədə gedib İndi isə keçək 92-ci çalışmamıza nömrə 92 Ana samovar qaynatmaq üçün şam ağacı qozası yığmaqdan ötürü üç oğlunu meşəyə göndərdi. Vəlinin 12 yaşı, Səlimin 10 yaşı, Əltayın 8 yaşı var. Vəli 12 yaş, Səlim 10 yaş, Əltay 8 yaş. Uşaqların yaşları bu şəkildədir. Və ana onlardan meşədən 600 qoza yığmağı xahiş etdi. Və tapşırığı onların yaşlarına mütənasib olaraq böldü. Yəni yaşlarına mütənasib bölübsə düz mütənasib bölüb. 600-ü 12, 10 və 8-ə düz mütənasib hissələrə bölmək üçün verilən ədədlərin hər birinin yanına x-i əlavə edirəm və toplayıram. Verilmiş ədədə 600-ə bərabər eləyirəm. 20 30 30x = 600. X-i tapmaq üçün 600-ü böldüm 30-a. X = 0-a ixtisar getsə 20. İndi baxaq. Birinci oğlan görək anası birinci oğlana nə qədər tapşırıq verilmişdi. Birinci və ya də yaza bilərdik bunu. Bəli. Vəlinin 12 yaşı var nisbəti də 12x götürmüşük. 12x o da bərabərdir 12 vuraq 20 240. Vəli 240 qoza yığmalıdır. Sonra Səlim ananın verdiyi tapşırığa görə bu belədir. Səlim 10x götürmüşük nisbəti. 10 vuraq 20 200 qoza. Altay isə 8x götürmüşük. 8*20 160 qoza. Toplamda yenə 600 qoza verir. Ana bu tapşırığı bu formada verilmişdi ki, Vəli 240, Səlim 200, Altay isə 160 qoza yığıb gətirməli idi. Amma başqa bir şey oldu burada. Vəli 20% artıq yığdı, Səlim 15%, Altay isə 10%. Gəlin indi hesablayaq. Bəli. 240 qoza yığılmalı idi, amma 15 faizdə 20 faizdə artıq yığıldı. Öz tapşırığı üstəgələk tapşırığının 20 faiz artıq. 0-a ixtisar eləsək, 200 + 24 * 2-ə vuran da 48 = 248 qoza. Səlim Öz tapşırığı 200 idi. 15 faizdə artığınıla yerinə yetirib tapşırığını. 200-nə 100 ixtisar getdi. 2-ni 15-ə vuran da 30. 200 + 30 = 230 qoza. Altıya baxaq. Altay da öz tapşırığını 10% artıqlaması ilə yerinə yetirib. Öz tapşırığı 160 qozaydı və 160 qozdan 10% daha artıq yığıb tapşırığını. Sıfırları ixtisar eləsək 160 + 10 160 + 10 yox 16. 16-nı 1-ə vuran da 16 eləyir. Bu sıfır ixtisar yetdi. 100 60-ın üstünə də 16 gələndə 176 qoza. İndi bizə deyilir ki, uşaqlar meşədən neçə qoza gətirdilər? 248-ini Vəli gətirib, 230-unu Səlim gətirib, 176-sını da Altay gətirib. Cəmi 248 + 230 + 176. 6 8 14 bir yadda 4 4 8 7 də burda 15 bir yadda Ha hə, burda biz bir səf elədik 240 yazıb burda 200 yazmışam. Onu düzəldək. 240-dır. Onda 288 qolza vəli gətirmiş olur 288. Toplaq 8 ilə 6 14 bir yadda. 8 8 16 3 də yadda idi 19 bir yadda 2 4 6. 694 qoza evə gətirmiş olar uşaqlar. İsə keçək 93-cü çalışmamıza, nömrə 93. Ailə yay tətilində istirahət etmək üçün Şəkiy yollandı. Onlar 150 kilometr getdikdən sonra dincəlmək üçün yolüstü kafedə dayandılar. Bütün yolun 272 kilometr olduğu məlumdursa, ailə yolun hansı hissəsini getmişdi? Cəmi yol 270 kilometrdir. gedildi 150 kilometri. 150 kilometr gedildikdən sonra dayanıldı. Onda 270-də 150 hissəsi gedilmiş olar. İxtisar eləsək sıfırlar getdi. 15-də 27-də 15 qaldı. Üçü ixtisar getsə 5, üçü ixtisar getsə 9. Yolun 9-da 5 hissəsi gedilmiş olar. İndi isə keçək digər çalışmamıza, 94-cü çalışmamıza. Nömrə 94. Tikinti meydançasına kütləsi 127,5 ton olan material gətirdilər. Onun 4 faizi alebastdır, qalanı isə siment və əhəngdir. Siment və əhəngin kütləsinin nisbəti 4,5-dir. Tikinti meydançasına nə qədər alebastdır, siment və əhəng gətirildi? Əvvəlcə bizə məlum olan e, materialın 4 faizinin alibastər olmasıdır. Gəlin o alibastərin kütləsini tapaq. 4% faiz, 4% alibastərdir. Ona görə biz 127,5-i 4 faizə vurub 100-ə bölsək, tərkibində neçə ton alibastər olduğunu tapa bilərik. 4 dördü ixtisar getsə 1 qalar, 100 dördü ixtisar getsə 25 qalar. 127,5 bölək 25. 127,5 bölək 25 alındı. 127,5-i 25-ə böldükdə 125-in içində 5 25 5 dəfə yerləşir. Orda qalır ki, bura vergül yazsaq, 5-i dəndirsə 25-in içində də bir dəfə. Alibastarın kütləsini tapdıq. 5.1 ton. Həcm və sement 127,5 - 5,1 = 122,4 tondur. Və nisbət də sement və əhəngin, sement və əhəngi kütlələrin nisbəti 4-ün 5-ə kimidir. 4x + 5x = 122,4 9x = 122,4 x də bərabərdir 122,4 bölək 9. x də bərabərdir 13,6. Siment, simentin nisbəti siment 4x götürmüşük, əhəngi 5x. 4x o da bərabərdir 4 vurax 13,6. 6 dəfə 4 24 2 yadda. 4 dəfə 3 12, 2 də yadda 14, 1 yadda 4 də 1 4, 1 də yadda 5. Əhəng. Əhəng də 5x-dir. 6 dəfə 5 30, 0 yazdıq, 3 yadda. 5 dəfə 3 15, 3 də yadda 18 bir dəyətdə 5.1, 5.1 dəyətdə 6. Alibastırdə ən başda tapmışdıq 5.1 ton idi. İndi isə keçək 95-ci çalışmamıza, nömrə 95. İçərisində 15 dərəcə C temperaturlu 78 litr su olan vannaya temperaturu 100 dərəcə C olan 2 vədərə qaynar su tökdülər. Vədrənin tutumu 12 litr olarsa, vannadakı qarışığın temperaturunu tapın. Hər bir e, belə deyək də, hər bir dərəcəli suyu öz litrinə vururuq. Neçə litr, neçə dərəcə? Üstə gələk, neçə litr, neçə dərəcə bu formada. 15 dərəcəli 78 litr su. Birinci qarışıq budur. Üstünə gəldik 2 vədərə. Hər vədərə 12 litr tutur. Vuraq 100 dərəcəlidir bu suda. Temperaturu 100 dərəcədir. 100 dərəcəli 2 vədərə 12 litr su əlavə etdik bərabərdir. Görək qarışıqda ümumi kütlə nə qədər olur? 78 litr + 24 litr də burda. Tutaq ki, x dərəcəli sonda qarışıq alınacaq. Hesaplayaq. 15-i 78-ə vurduqda biz alırıq 1170 üstə gələ 2-ni 12-yə vuranda 24 litr, 100-ə də vuranda 2400. bərabər 78-lə 24-ü toplayanda 102 vuraq x dərəcə. 102 vuraq x dərəcə bərabərdir. Bunları da toplasaq 3570 x-i tapmaq üçün 3570-i bölürəm 102-yə. x də bərabərdir 35 dərəcə. Deməli sonda alınan suyun dərəcəsi, temperaturu 35 dərəcə olar. Bu tür məsələlərdə hər bir məhlulun kütləsi dərəcəsinə vurulur. Hər bir məhlulun kütləsi öz dərəcəsinə vurulur. Sonda isə aldığınız məhlulların kütlələri toplanır və ümumi dərəcəyə vurulur. Keçək 96-cı çalışmamıza, yəni 96 da bu məsələyə aiddir. 900 əyyarlı 320 qram, 540 əyyarlı 160 qram, 2 qızıl parçası əridilib qarışdırıldı. Ərintinin əyyarını tapaq. 1-ci qızılın əyyarı 900-dür, kütləsi isə 320 qramdır. Üstə gələk. 2-ci qızıl kütlənin əyyarı 540-dır, qramı isə 160-dır. Bərabərdir. Sonda aldığımız kütlələr toplanır. 320 + 160. Mütləq kütlələr toplanmalıdır. Kütlədə itki olmayacaq. Vuraq x ayarlı. Alınan təzə ərinti x ayarlıdır. Bunları bir-birinə vurduqda 900ü 320yə vurduqda. Kənarda vursanız 288000 alarsınız. Üstə gələk. 540-ı 160-a vurduqda 86400 alarıq. Bərabərdir 320-ni də 160-ı toplasaq 480. 480 qram xəyarlı ərinti. 480 * x = Əvvəlcə bu x-i toplayaq. 374 ta 374400 belə bir ədəd aldıq. Aldığımız ədədi də 480-ə bölürük. 374400-ü böldüm 480-ə. X də bərabərdir. Kənarda bölsək, tərsinə neçə dəfə yerləşər? Bunun tərsinə yerləşmir. Bura qədər ayırsaq 4 dəfə Yerinə 4 dəfə 0 0, 4 dəfə 8. Yox. 7 dəfə yerəşər. Bunu kənarda böldüm vaxt getməsindəyəm. 780 alındı. Deməli təzə ərintinin əyarı 780 olar. İndi isə keçək 97-ci çalışmamıza, nömrə 97. Birincisi. 720 əyarlı 225 qram gümüş. Məlumat məmulat hazırlamaq üçün 500 qram və 800 qram 500 və 800 əyarlı gümüş materialın hər birindən nə qədər əritmək lazımdır? Tutaq ki 500 qram Nə 500 əyarlı gümüşdən x qram, 800 əyarlı gümüşdən y qram əridsək, sonda 225 qram 720 əyarlı gümüş alarıq. Bu x-i, y-i biraz böyük yazım. qramdan qarışması. O qramları yazmaqda məqsədim odur ki, kütlə olduğunu biləsiniz. Burdan da x ilə y-nin cəmi bizə 225 verəcək. Çünki ümumi kütlə 225 qramdır. x qram + y qram = 225 qram. Bunu da bir yerə qeyd edək. Burdan da x-i tapsaq x = 225 - y olar. x-in yerinə gətirək burda qoyaq bunu. 500 vur 225 - y + 800 vur y = 225 vur 720. Öncə bir az sadələşdirmə aparaq. 500-ü 225-ə vurduqda 5 dəfə 5 25, 2 yadda, 5 dəfə 2 10, 2 dəfə 12 1 yadda, 5 dəfə 2 10, 1 dəfə 11. Də 11. Sonuna da bir dənə sıfırı yazırıq. -500y-ə vuranda 500y, üstə gələcək 800y = 225-i də 720-yə vuranda 162 min alındı. İndi 800y-dən 500y-i -in çıxanda 300y bərabərdir 162000-dən çıxıram 112500-ü. 300y bərabərdir. Bunlar da bir-birindən çıxsaq 0-dan 0, 0-dan 0, 0.5-i çıxanda 5. Sonra burada 1 bir qaldı. 1-dən ikisini çıxmaq olmur 11-dən 2-ni çıxanda 9 Orda qaldı 15, 15-dən də 11-i çıxanda 4. 49500 Y-ni tapmaq üçün 49500-ü bölürəm 300-ə. 0-a ixtisar getdi. Y-də bərabərdir 4-ün içində 3 bir dəfə yerləşir. 19-un içində 3 6 dəfə yerləşir. Orda 1 qalıq qalar. 15-in içində də 5 dəfə. Y oldu 165 qram. Bu 800 əyarlı idi. X-i də tapmaq üçün 225 qramdan Y-i çıxmaq lazımdı. Yəni 225 qramdan çıxıram Y-i 165-i. O da bərabərdir 60 qram. Bu hansı ayarlı idi? 500 ayarlı. İndi isə 97-ci çalışmanın 2-ci bəndinə baxaq. 720 ayarlı 350 qram qızıl məmulat hazırlamaq üçün 600 və 900 ayarlı qızıl materialın hər birindən nə qədər əlditmək lazımdır? Ümumi kütlə 350 qram olacaq. Tutaq ki, birindən x qram, birindən y qram götürürəm. Sonda 350 qram alınır. qram. X-i tapmaq üçün 350-dən y-i çıxıram. İndi bayaqki kimi həll edək. 600 əyyarlı x qram üstəgəl 900 əyyarlı y qram məmulat əritdik. Sonda 350 qram 720 əyyarlı məmulat alındı. X-in yerinə 350 - y yaza bilərim. 600 v 350 - y üstə gələk 900y bərabərdir 350 vurax 720 hesablayaq bunları 600 350-yə vuranda 6 dəfə 5 30 0 3 yadda 6 dəfə 3 18 3 də yadda idi 21 sonuna da 1 2 3 dənə sıfır yazıram 212100 21100 çıxaq 600y + 900y = 720 ni 350-yə vuraq. Bunu da kənarda vursaq 252000 alındı. 900y-dən 600y-ni çıxanda 300y = 252000-dən çıxıram 21000. 300 y bərabərdir. 210-nu çıxanda 400 elə çıxdaq. 3 dənə sıfır sonda. 2 4 Y-ni də tapmaq üçün 4000 42000-i bölürəm 300-ə. Sondan bu ki sıfırları hər birindən silirəm. y bərabərdir. 4-ün içində 1 dəfə, 12-nin içində 3, 4 dəfə. 0-ı da yanına yazdıq. 140 qram 900 ayarlı. x-i də tapmaq üçün 350-dən y-ni çıxmalı idik. 210 qram. 600 yardla. İndi isə keçək 98-ci çalışmamıza, nömrə 98. Birincisi 560 əyarlı 50 qram qızıl məmulat ilə əyarı məlum olmayan bir qədər qızıl parçasını əldib qarışdırdıq ə, qarışdırılır və 760 əyarlı 300 qram qızıl məmulat alınır. Qızıl parçasının əyarını tapın. 50 qram üstünə neçə qram gəlirik bəlli deyil, sonda 300 qram alınır. 300 qram - 50 qram = 250 qram. 250 qram tutaq ki, x əyarlı. əlavə ediləcək. Gəl indi yazaq. 560 qram 500-ə, daha doğrusu, 560 əyarlı 50 qram məmulat. Üzərinə gəlirik x əyarlı 250 qram məmulat. Ən sonda alırıq 300 qram 700 əyarlı 60 əyarlı məbləğ. 5 dəfə 630 03 yadda, 5 dəfə 525 3 dəfə 28, sonuna da 2 dənə sıfırı əlavə elədik. Üstə gələk 250 x = 3 dəfə 618 1 yadda. 3 dəfə 7 21 22 sonuna da 3 dənə sıfırı yenə əlavə elədik. 250 x-i tapmaq üçün 228000-dən çıxıram 28000-ni. 250x = 200000 x-i də tapmaq üçün 200000-ni bölürəm 250-yə. Sıfırlar ixtisar getsəm, 100-ün içində 4 dəfə, 200-ün içində 8 dəfə, sonunda da 20 800. Deməli, 250 qram 800 əyarlı məmulat qarışdırılmalı idi. İkincisinə baxaq. 160 qram, 160 əyarlı, 120 qram gümüş parçası ilə əyarı məlum olmayan bir qədər gümüş parçasını əridib qarışdırdılar və 700 əyarlı 320 qram kütləli gümüş alındı. Ən sonda 320 qram alınır. Başlanğıcda 120 qram var idi, görə üzərinə neçə qram əlavə olunub. Onda 320 qramdan 120 qramını çıxsaq 200 qram tux ki y əyarlı gümüş qarışdırılıb. Gəl onda tənliyimizi quraq. Başlayaq məsələnin həllinə. 640 əyarlı 120 qram. 640 əyarlı 120 qram məhs məhsul. Üstünə gəlirik. y əyarlı 200 qram. bərabərdir 700 ayarlı 320 qram alındı. Hesaplayaq. 640-ı 120-yə vuraq. Alınır 76800. Üstə gələk 200 y = 700 də 320-yə vuranda 7*2=14 1 yadda. İ dəfə 321 bir də yadda 22, sonuna da 3 dənə sıfırı əlavə elədik. 200 y-ni tapmaq üçün 224000-dən çıxıram 76800-ü. 200 y = Bu da bizə verir 147200. y-ni tapmaq üçün 147200-ü bölürəm 200-ə. Hərsinə 2 sıfır ixtisar eləsək y bərabərdir. 14-ün içərisində 2 7 dəfə yerləşir. 7-nin içində 2 3 dəfə yerləşir. 1 qalır. 12-nin içində də 6 dəfə yerləşir. Əyarlı Bənailəklə bu dərsimizin də sonuna çatdıq. Sonda izlədiyiniz üçün hər birinizə təşəkkür edirəm. Bundan sonrakı səhifələrin izahını da tezliklə kanalımda çəkib yerləşdirəcəm. Sizlər də bu cür video dərslərin davamının gəlməyini istəyirsinizsə, kanala abunə olmağı, videolarımı bəyənərək mənə dəstək olmağı unutmayın. Gələn dərslərdə görüşmək ümidiylə